Keşikçidən mağaralar kompleksinin ərazisindən dar boğazlı küpə tipli bu saxsı qab aparılan arxeoloji tədqiqat işləri zamanı aşkarlanmışdır. Son Tunç dövrünə aid edilən dil tərkibli orta həcimli təsərrüfat küpüdür. Küp oturacaqdan gövdəyə doğru genişlənir. Gövdəsi doğbadır, tək qutludur. Ağız və gövdə hissəsində sınıqları var. Tamamilə sınıq halda aşkar olunmuş qulpu sonradan bərpa edilmişdir. Tay qulp bütün səthi boyu cila üsülü ilə naxışlanmışdır. Üstündə yuxarıdan aşağıya şaquli zolaqlar, üç paralel üfüqi xətlər, tor şəkilli təsvir, zəif cilalı sahə və ondan oturacağa doğru düz uzun xətlər ardıcılıqla çəkilmişdir. Saxsı qabın hündürlüyü 33 cm, gövdəsinin diametri 26 cm, ağız hissəsinin diametri 9 cm və qulp hissəsinin uzunluğu 11 cm-dir.